Böyük Britaniyanın baş naziri Boris Johnson Rusiyanın nüvə silahından istifadə etməsi ehtimali ilə bağlı mühüm açıqlama verib. Xalqa növbəti müraciəti zamanı baş nazir bildirib ki, Putin Ukraynaya qarşı növbəti kütləvi qırğın silahlarından istifadə etmək qərarına gəlsə, Britaniya susmayacaq. Əlavə məsləhətləşmələr aparılmadan dərhal cavab tədbiri olacaq. Johnson bildirib ki, kütləvi qırğın silahlarının tətbiqi halında Böyük Britaniya digər NATO ölkələri ilə məsləhətləşmədən tək başına cavab zərbəsi endirmək hüququnu özündə saxlayır. Johnson hesab edir ki, Putinlə diplomatik danışıqlar aparmaq mümkün deyil və Rusiya prezidentini timsahla müqayisə edib. Əgər ayağın timsahın ağzındadırsa, onunla necə danışıq aparmaq olar? Ukraynalıların üzləşdiyi çətinlik budur. Sadəcə strategiyanı davam etdirmək və Ukraynaya silah tədarükünü artırmaq lazımdır deyə Johnson bildirib.